Və sonda daha bir kriminal xəbəri nəzərinizə çatdırım. Narkotik vasitələr gəzdirən və istifadə edən gənc saxlanılıb. Əvvəl əyləncə kimi başladığı iş sonradan pis vərdişə çevrilib və bu pis vərdişi də indi ona azadlığı bahasına baş oturacaq. Əvvəlki keyfi vurursun, indi ağlayan. 29 yaşlı Balaş Quliyev Abşeron rayonu Məhəmmədi qəsəbəsində yaşayır. O narkotik vasitələri əvvəlcə əyləncə məqsədi ilə qəbul etsə də, sonradan bu hal onda vərdişə çevrilir. Elə bu qanunsuz əməlinə görə də o Abşeron rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılıb. Mən vətəndaş Quliyev Balaş Fərmanoğlu həmin narkotik vasitəni dediyinə görə öz istifadəsi üçün əldə etmişdir. Narkotik vasitəni əldə etdiyi mənbənin müəyyən edilməsi istiqamətində istintaq əməliyyat tədbirə davam etdi. Klient gəlmişdi maşını düzəltdirməyə, özü eləyən idi. Elə də yaxdı maşının dalında. Sonra maşını yığıb qutardım, açar-açarımı yığışdıranda görüm bir qısaq qaldı maşının içində. Getirdim, görmüşəm, necə edib, elənin içində, dalını gördüm. Bir neçə ildir ki, narkotik vasitələrdən asılı olduğunu deyən Balaş həm yaşıdlarına məsləhət verməyi də unutmadı. Uzaq olsun əlbəttə ki, bu elə şeydir ki, dadını gördüsə gedəcəm, indi də gedməsə 5 aydan, 1 ildən sonra dadını görbüsə gedəcək dalıcım. O da ki, heç əlini vurmasın. Faqla bağlı Balaş Quliyev barəsində istintaq bölməsində cinayət işi başlanılıb. Üzərində qanunsuz olaraq narkotik vasitələr gəzdirilməsi və istifadə etməsi isə Balaş Quliyevə həyatında ilk dəfə olaraq azadlığını itirməsi bahasına başa gələcək.